Değerli izləyicilər, budur növbəti video və növbəti video Şahin abinin deməli xahişi ilə, yəni ki, xahişlər də biz nəzərdə tuturuq. Şahin, buradan salamlar sənə. Deməli, mənə dedi ki, bəs biraz belə deyək də xalqa yaxın olaq. Yəni ki, qeyri-adi hansısa bir üzqırxanlardan söhbət etməyək, adi belə sadə üzqırxanlardan söhbət eləyək və tıraşımızı edək o cümlədən. Deməli, belə bir super Gillette Blue Blade əldə edildi bu yaxınlarda ki, sizə nümayiş edilsin. Mən özürlü səhvən biraz işıqlanmanı çoxaldım burada. Of ya. Üzrdirəm, bir daha yaxşı görürsən. Beləliklə, yoldaşlar, Super Blue Blade, Gillette Super Gillette Blue Blade adlı belə bir üzqırxan Çin marketdən aldım, deməli AliExpress'dən. Çox ucuzdur, elə də baha bir üzqırxan deyil. Deməli, ayarlar bölməsində buna keçid sizin üçün saxlayaram və bu üzqırxandan savayı yenə də nə isə olmalıdır ki, xalqa yaxın olaq. Budur. Deməli, qutuda bir belə tiyə gəlir. Gördüyünüz kimi, bilmirəm, görə biləcəksiniz ya yox, budur. Burada Çin dilində yazılar, bilmədim nədir. Belə. Və üzqırxanımız. Budur. İstəmirəm, əyilən üzqırxandır, yəni çox tez bir zaman, yəni əllə də belə əyə bilərsiniz. Metalı çox yumşaqdır, budur. Çox maraqlıdır. Stoperlər var qıraqlarda. Gördüyünüz kimi. Belə bir çox sadə dizayna malik olan üzqırxandır. Çox da elə baha olmamalıdır, amma yenə də qiymət yadımda deyil, belə əzbərdən deyə bilmərəm sizə. Burada Gillette yazısı ilə gördüyünüz kimi. Və gəlin bunu sökək. Artıq sökəndə mən hiss edirəm ki, nəsə əyri bir şey. Nəysə, gülməyək. Sapı elə də pis deyil, yəni düzləşi. Yəni, bayaq qədər keyfiyyət deməzdim, amma azca da olsa nəysə var. Budur, deməli, tiyəmizi çıxardaq. Bilənlərə görə kifayət qədər iti tiyələrdir. Budur, Gillette. Tiyələrimiz bıçağı buradan yığışdıraq. Tiyəni yükləyək və görək necə görsənəcək. Tıraşda. Bəli, artıq zahiri görünüşcə də hiss olunur ki, bu səviyyəyə görə biraz nazikdir, baxışdım, nazikdir, yumuşaqdır. Budur, yazıları var gördüyünüz kimi. Belə. Düşdü yerə. Görünürsən. Bir tərəfi ingilis dilindədir yazıları. Budur, 4 nöqtə yapışqanı var. Gördüyünüz kimi. Digər tərəfdə isə deməli Çin yazılarıdır. Nömrələrlə bütün qıraqlar 1, 2, burada 3, 4'dür, budur. Bu kimi bir tiyədir, amma çox güman ki, birinci tıraşda mən bunu istifadə etməyəcəm. Belə deyək, digər tiyəni istifadə edərəm. Deməli, bildədə də həmçinin yazılar var, yoldaşlar, gördüyünüz kimi. Çin dilindədir, bilmirəm nə deməkdir bu yazılar. Budur. Və tiyəni yerləşdirək bura. Budur. Kipliyinə baxaq. Belə horizontal, vertikal, bu hərəkət edir, amma bu o yüz yəni ki,
Qorizontal etmir. Görək sonda nə olacaq tıraş zamanı. Mən kameraya baxıb bunları edirəm. Kameranın ekranı heç belə görə bilmirəm, telefondan baxıram. Digər tərəfdən. Təzə üsuldur, öyrənmişəm. Budur yoldaşlar. Gəlin baxaq bir yerdə. Budur. Hər iki tərəfdən eyni qədər çıxıb sanki. Bəli, dəqiq deyə bilərəm. Budur. Tia yanlardan da çıxır. Budur, üz qırxanımız Gillette, Super Gillette və Blue Blade. Qoyuruq bunu qırağa. Sonra buna bir deməli belə bir ip qoyaq ki, baxdıq bir yerdə. Amma tıraş zamanı mən deməli digər bir tiyaları istifadə edəcəyəm. Belə Rapira tiyanı istifadə edəcəyəm yoldaşlar. Super Style, Super Stainless budur. 10 ədəd tiya var. Rusiya neydi bu? Mostchlegmash adlı müəssisəyə aid olan belə bir tiyalar, bir qutu tapıldı. Axır ki, bunlar əgər səhv etmirəmsə Rusiyadan almışdım ya neydi? Bir sözlə daha çox orijinallığa uyğundur. Yox, Trendyolda, sorry. Sonra aftershave olaraq yoldaşlar bugünkü tıraşda olacaq belə Tete adlı çox ucuz bir çox belə deyək dükanlarda tapılan aftershave'dir. Burada 1800 Novaya Zarya adlı müəssisə tərəfindən istehsal olunub və yazıya inansaq 1864-cü ildən fəaliyyət göstərir. Bu da yazıları, tərkibi filanı kimə maraqlıdır. Pauzaya qoyub əgər nəyisə görsə oxuyub maraqlana bilər. Budur. Novaya Zarya tərəfindən olan Tete adlı aftershave. Fırça olaraq yoldaşlar belə bir Jaguar tapdım mən 28-də. Qiyməti yadımda deyil, amma hardasa 5-7 manat civarındadır. Porsuq adı ilə satıldı, amma hiss edirəm ki, burada qarışıqdır sintetika ilə porsuğun, çünki müqavimət çox böyükdür. Jaguar adlı belə bir deməli fırça, porsuq fırçası və derbi krem sabun istifadə edəcəyim yoldaşlar. Qiyməti burada hardasa görmüşdüm ha. Budur 2 manat 50 qəpik. Ocean Breeze. Çox xoşuma gəlir. Kifayət qədər keyfiyyətli bir krem sabundur. Gəl belə eləyək bunu, yaxşı görsənsin və fokusumuzu heç fokusu heç nə etməyəcəm. Məncə bu qədər yoldaşlar. İndi biz növbəti deməli birbaşa buradan keçəcəyik hamama. Hamamda artıq mənim üzüm köpüklü davam edəcək videomuz. Sağ olun. Deməli studiyada görüşlənədək. Dəyərli izləyicilər, hamını bir daha salamlayıram və davam edirik. Deməli bu Gillette'in Super Gillette Blue Blades adlı üz qırxanın deməli tıraş icmalı davam edir. Yoldaşlar, davam edirik Banki Banklarda. Birinci pərdədir, bir günlük saqqal, Rapira tiyəsi, artıq qabığı atdım, üzr sayın. Buradadır Rapira. Bir sözlə, yəni bundan öncə göstərmişdim sizə, amma yenə də sonda lazım olacaq nümayiş üçün. Buranı dağıtmasaq. Yeganə nə oldu? Pro Raso aftershave'i üzümə öncədən çəkdim. Dalınca da köpüğü. Derby Ocean Breeze. Davam edirik. Xoşuma gəlir, hələ ki sapı kifayət qədər uzundur.
Hmm. Deməli, üz qırxanın bir tərəfi daha çox qırxır, belə hiss olunur üzdə. Digər tərəfi isə deməli, sanki heç nə qırxmır. İndi bunu biraz boşaldım. Bilmirəm. Bir də bəlkə düzəldi. Gözlə də seçmək olur artıq ki, bu məqamlar var da, bu belə ucuz üz qırxanlarda bu tiyənin tutuzdurmaq yerində hər iki tərəfdən eyni qədər çıxsın falan, bu kimi işlər var. Ona görə CNC dezgah və digərləri fərqlənir. Oy. Deyəsən burnumu kəsdim. Qanat xətt çaldım burada. Bu tərəf qırxmır. Amma bu tərəf əməlli başlı. Hiss etdirir özünü. Baxın, buraları qanatdı. Növbəti tıraşa keçirik, növbəti pərdəyə keçirik, köpükləndirək üzümüzü, görək nə baş verir. Deməli, fırça haqqında nə deyə bilərəm? Bəli, porsuq deyirəm, donuz qılı olmağı hiss olunur və o donuz qıllarına xas olan o pis qoxu da var. Üstə gəldən o yapışqan, deməli, bu kimi bunu yapışdırıb yerinə yerləşdirmək üçün o iki tərkibli o yapışqan adına gedir. Bir sözü o yapışqan video var burada. Derby sabun performansı çok qəşəng, hoşuma gəldi. Çox bu qılları atır üstündən fırça. Amma kifayət qədər yumuşaq, baxın nə qədər açılır. Hoşuma gəldi. Burada da həmçinin baxın. Qəşəng. Davam edirik yoldaşlar. Böyümənin əksinə, deməli bir tərəfi daha çox götürür, digər tərəfi az götürür. Vay, deyəsən kamera sönəcək belə getsə. Bu tərəf heç qırxmır.
Çox qanadlı, çox çıxır və çıxıntısı çoxdur. Yəni üstə gəldə özünü çox belə deyək, vəhşicəsinə hiss elətdirir. Görün nə pis qanadlı. Qırxmır. Çox pis qanadlı. Və yoldaşlar, mən bir pərdə də gedə bilərəm. Çünki hiss edirəm ki, tıraş yox, pis deyil. Pis deyil. Ona görə tez bir zamanda üzümü sərin su ilə yaxalayıb qayıdıram yanınıza. Budur yoldaşlar, tet-a-tet adlı bu deməli avtoşevimiz. Aha. Budur. Biz bir zamanda üzümüzə çəkək. Dozatörü yoxdur, amma belə deşiyi çox xırdadır. Kifayət qədər budur. Məncə kifayətdir. Ha ha ha. Of. Sabun isi gəlir. Qəşəng qoxudur. Deməli, avtoşev spirt tərkiblidir və təbii ki, yandırması var. İndi görək, biraz gözləyək. Davam edirik yoldaşlar. Öz fikirlərimi söyləyim sizə və nə deyə bilərəm. Deməli, Derby Ocean Breeze çox gözəl performans göstərir. Ümumiyyətlə bu krem Derby sabunlar heç də pis deyirlər, yaxşıdırlar. Studiyada istəyir mən qapını açım. Sonra fırçanın performansı siz gördünüz, o vay buna baxın necə qanatdı məni, vay. Sinirdir. Fikirlərimi deyəcəm bu Üzdürxan haqqında. Heç də pozitiv fikirlər olmayacaq. Şahin abinin istəyir, xoşu gəlsin, amma sözümü deyəcəm. Budur fırçamız yoldaşlar. Yəni kifayət qədər, belə deyək, bir pərdə içində var burada bizim sabunumuz. Fırça da performansı hələ də pis deyil, yəni yaxşıdır. Yeganə bir məqam oydu ki, çoxlu qıl atır üstündən. Bir görək. Dalın olur, sonu nə olur. Mən tez bir zamanda bu qızada qarşı məndə krem var. Prorasonun deməli gel var, daha doğrusu budur yoldaşlar. Belə çapıq falan olanda mən bunu çoxdan da istifadə etmirəm deyən bərkib biraz. Budur gel. Ne bu? Gel quruyub artıq. Sonra yuyacağım bunu. O məqamlar sonraya qaldı. Nəticə çox bərkibdir. Baxarıq. Qalan qalsın sonraya. Sanki yapışqandır. Budur. Sonra yoldaşlar bu kamera sönməsə yaxşıdır tez bir zamanda.
Davam edin. Bu nədənsə qızır. Nəysə, deməli, sabun haqqında danışdıq. Aftershave qəşəng deyir, yəni ki, öz qiymətinə dəyər almağa. Məncə, yəni ki, pis deyil. Performansı yaxşıdır, gözəldir, pis deyil. Xoşuma gəldi. Yay üçün əsl, yəni yaymalıdır. Fırça haqqında danışdıq, sabun haqqında danışdıq. Bizim üz qırxanımız. Hələ yaxşı ki, mən buna rapira tiyələri saldım. Deməli, üz qırxan bir tərəfi ümumiyyətlə qırxmır. Mən çalışdım onu çəkim bu üzə falan belə də biraz boşaldım. Heç bir belə deyək, uğur əldə etmədim. Beləliklə bir tərəfi ümumiyyətlə də tiyə də əyilmir. Yəni ki, bunun içində əyilmir. Hələ necə varsa, deməli, düz vəziyyətdədir və bir sözlə çox hiss elətdirir üzünüzdə. Üstəgəl orada bucağı seçmək söhbətində də biraz adamı çaşdırır. Nəzərə alsaq ki, bir tərəfi ümumiyyətlə qırxmır, çaşırsan, belə deyək. Və burada burnumu da kəsdim məhz ona görə, çünki digər tərəfi kəsmirdi ümumiyyətlə. Və mən rahatçılıqla belə salanda, sən demə, bu üzdən kifayət qədər önə çıxır. Burnumu bura xət saldım əməlli başlı. Bir sözlə, yəni ki, və o digər tərəf hansı ki hiss elətdirir özünü, sanki sən, yəni ki, o üz qırxan deyil də, hələ tiyənin özünü bir taxtaya çubuğa salıb üzünüzdə gəzdirirsin. Yəni, belə bir hisslər hiss elədim. Yəni, birbaşa tiyəni hiss edirsiniz üzünüzdə. Heç R41 elə hiss elətdirmir, necə ki, burada hiss elədim. Bilmirəm, indi yəqin mənə düşən belədir. Siz alsaz bəlkə başqa cür performansı hiss etdirəcəksə, bilmirəm. Amma, yəni ki, fakt olaraq belədir. Yenə də, bilmirəm, tiyəni, məncə heç tiyəli deyil. Bu dəmirləri bir tərəfi daha çox belə əyridir, bir tərəfi biraz belə əyri. Çünki yumşaqdır dəmiri, bir sözlə. Yəni ki, belə bir fikirlər, yəni ki, ucuz bir şey deyil, elə də bahalı bir üz qırxan deyil. Ayarlar bölməsinə, deməli, buna keçid atacağım sizə, bu üz qırxana. Və gördüyünüz kimi yenə də təkrar edirəm. Hətta, belə deyək, o Cinkaloydan olan hansısa bir, deyək, misal üçün, eyni belə bir hal zətdə də var, fatipdə də var. Yəni, oturub oynamalısan ki, ortasını tutsun tiyə, yəni ki, onun yerinə bağlama. Düz deyək, fatipin deməli, istiqarları çoxdur, heç kəsin xətrinə dəymək istəmirəm, amma yəni mən faktı deyirəm də, yəni ki, öz yaşadığını danışıram. Və digər bir neçə belə üz qırxan var idi ki, orada biraz oynamaq lazım oldu ki, tiyə tən ortasını tutsun. Həmin bu problem həm də ki, bu üz qırxanda da var və fakt belədir, yəni ki. Hal-hazırda sanki bu çapıqlar biraz yatdı. Buralarda elə belə xırda nöqtələrdir. Ümumilikdə tıraş pis alınmadı. Hətta deyərdim ki, demək olar ki, BBS-dir. Bu problemli yerimi tərtəmiz götürdü. Çünki çox çıxmışdı tiyə. Yəni ki, ümumilikdə belə pis alınmayıb tıraş. Amma gündəlik istifadəyə və yaxud həmişəlik istifadəyə inanmıram. Gərək nəysə edəsiz bu ilə biraz məşğul olasınız bu üz qırxanla ki, ortaya gəlsin tiyə. Nə bilim, vallahi, indi o həvəsə baxır adamın. Məncə bu qədər yoldaşlar. Nə olayıq, bütün iştirakçılar haqqında danışdım. İndi kamera arxasında mən öz üzümə aftershave hansısa bir krem sürtəcəyəm. Burada deyil, yəni ki, gətirmək yolumdan. Burada bizdə həmişə Nivea Sensitive Skin var. Yəqin onu çəkərəm üzümə. Məndən bu qədər yoldaşlar. Sağ olun, gələn görüşlərə dək. Sağ olun.